BMT qaçğın haqqları xüsusi nümayəndəsi Gonzalez Morales Türkiyə-Yunanistan sərhətindəki miqrantlar və sığınmacılara istiqamətli şiddətin sona çatdırılması üçün Yunan hökumətinə səslenib. Gonzalez ittihamlı yazılı şərhtə Türkiyə-Yunanistan sərhətində sığınmacılara istiqamətli hüquq-hüquq pozuntuları dayandırılmalı. Qaçğınların və köçkünlərin sərhətdən geri qaytarıldığına dair gələn xəbərlərdən narahatlıq qeyd edib. Yunanistanın sığınaca axtaran şəxsləri geri çevirməsinin kollektiv qovulma qadağası və geri qaytarılmamaq prinsipinin pozuntusu olduğunu vurğulayaq. "Les Yunan təhlükəsizlik işçiləri və naməlum silahlı şəxslər tərəfindən sığınaca axtaranlara qarşı hücumlar və şiddət xəbərlərinin olduğunu vurğulayıb. Morale sərhədi keçməyə bacaran sığınmacıların Yunan sərhəd gözətçiləri tərəfindən ələ keçirildiyi, nəzarətə alındığı, soyulduğu, əşyalarına əl qoyulduğu və Türkiyəyə geri göndərildiyinə istiqamətli xəbərlərə diqqəti çəkdi. Yunan tərəfinin həddindən artıq güc istifadə etməsinin miqrantların ölümünə və yaralanmasına gətirib-çıxdırdığını vurğulayıb."